Aqrar İnkişaf Könüllülərinin iştirakı ilə Lənkəran Regional Aqrar Elm və İnnovasiya Mərkəzində aqrar sahənin innovativ inkişafında gənclərin rolu mövzusunda elmi praktiki konferans keçirilib. Konferansın əsas məqsədi gənclərin aqrar sahəyə, kənd təsərrüfatına marağının artırılması və ölkədə aparılan aqrar islahatlarda gənclərin iştirakının təmin edilməsidir. İnnovativ üsullardan istifadə etməklə çayın vegetativ yolla artırılması, gənc alim və mütəxəssislərin innovativ texnologiyalarını öyrənilməsi istiqamətində inkişaf etdirilməsi, bölgədə kənd təsərrüfatının inkişafında gənclərin rolu mövzusunda çıxışlar olub. Bugünün gənclərinin aqrar sektorunun inkişafında ictimai dəstək verməklə yanaşı, aqrar sahədəki problemlərin həlli yollarını tapmaq üçün yeni, innovativ texnologiyaların tətbiqindən məharətlə istifadə etməsinin vacibliyinə toxunulub. Aqrar sahədə xüsusən gənc kadrlara böyük ehtiyac var və bu sahədə onların marağını artırmaq üçün, onların bu sahəyə diqqətini artırmaq üçün onlardan səmimi söhbətlər etdik və söhbət doğrudan da çox xoşuma gəldi, önəridir. Gənclərdə böyük həvəs var aqrar sahəyə inkişafına və gələcədə çalışarıq ki, biz bu sahədə olan söhbətimizi həm bilavasitə açıq sahədə aparaq, aqrar sahədə görülən innovativ məsələlərdən, işlərdən danışaq. Biz çayçılıq fəaliyyəti haqqında öyrəndik. Əkilməsi, becərilməsi, innovasiyaları öyrəndik. Əvvəl necə üsullar olub, indiki necə üsullarındandır, onları öyrəndik. Daha sonra meyvəçilik, tərəvəzçilik universitetində olan mütəxəssislər buradadır. Onlar da öz praktikasından bizə öyrətdilər ki, inkişaf olmalıdır və biz də bu inkişafı öyrəndik.